Herkese selamlar dostlarım, neyesiniz, ümidvaram ki yaxşısınız. Bugün sizlerle birlikte nenecik. Bugün yani xeyli vaxtı yani mor elmasları yığırıq və mor elmas artıq gəldi. Qaqa mən deyirdim qaqaş paltar, kostüm, nə bilim ifadə zatdan gələr. Qaqa bu nədir Allah? Hə bu nədir qaqaş? Biz bunu neynirik? Allah həqiqətən inanmıram. Yəni özüm üçün bir dənə də 90 elmas vurdum. Ya da nasıl gələcək indi bir elmas azaddan alarıq. Bu qardiyan da burada bir dənə normal. Ne o da biraz pisdir. Yəni, nə bilim xoşuma gəlmədi. Həqiqətən xoşuma gəlmədi. Mırtlaşmıram. Yəni bir dənə bunu ala bilərik. Bunu ala bilərik. Bir dənə də bunu. Qaqa biz bunu nə edirik? O tavada bizdə var. Allah haqqı dostlar, belə videonun davamı üçün bəyənin, nə bilim. Xoşuma gəlmədi mənim. Sizin əgərsə xoşunuza gəldiysə yorumlarda yazın da yəni. İstəyirəm buradan bir dənə indirək bunu qaqa. Həqiqətən dostlar, sizin xoşunuza gəldi. Mənim xoşuma gəlmədi qaqa. Bu nədir Allah? Özə 5 günlüyə gəlib. Elə bil burada nəsə var da. Ay da, hələ mən qaqa mən elə yığırdım ki, ya da nəsə olacaq. Allah haqqı deyirəm. Kostüm zətdən. Bu nədir Allah? Vay da. Tüb elə verilişə dostlar, Allah haqqı deyirəm. Bir dəqiqə. Maşını da alaq yala, heç nə olmaz. Araba çıxalsın. Bunu alaq. Daha nə alaq qaqa? Heç nəmiz yoxdur. Mən bunu alardım, ey qaqa. Bunu alardım. Amma istəmirəm indi bunu alım da. Şans udasında yəni 90 elmasımızı xərcləyərik. Qaqa, Allah haqqı deyirəm, adamın ürəyi heç nə istəmir də burada. Nə çıx ki, ürəyi çıx qaqa, heç nə istəmirəm mən. Dostlar, belə videonun davamı üçün abunə olursunuz, yəni bəyəni verirsiniz qaqa, partladın getsin. Qaqa, dostlar, yəni burada bir dənə də bizim bir dəqiqə bizim küpümüz var 100 dənə. Yəni istəyirəm bir dənə paltar zaddan, yəni xoşumuz gələk alaq. Bir dəqiqə. Dostlar, yəni belə videoların davamı üçün abunə olursunuz, bəyəni verirsiniz qaqa. Partladın getsin videonu. Videoya ən azı 70 bəyəni gəlsin də yəni. Aha, paltarlara baxaq qaqa. Mən birisini alacağam. Sonra siz də deyərsiniz ki, nə üçün bunu aldın, nə bilim nə siz yazarsınız da, yəni bunu nə üçün almadın, nə, məsələn. Deyərsiniz ki, nə üçün məsələn bunu nə üçün almadın, bunu aldın. Məsələn bunu yazarsınız. Bir dəqiqə, baxaq. Bu oğlan paltarlarına bir dənə baxıram. Bu pis deyil, həqiqətən pis deyil. Bu nədir Allah? Oo, qəşəngdir ya. Pis deyil ha. Allah haqqı deyirəm pis deyil. Buna xoşum gəlmədi, həqiqətən xoşum gəlmədi buna. Bunu indirməmişəm, bunu bilirəm usta. Buna baxaq. Bu da pis deyil. Həqiqətən pis deyil. Aha. Qəşəngdir, pis deyil. Normaldır da qaqaş. Dostlarım, yəni bu da pisdir, bu da pisdir Allah. Qaqa elə paltar istəyirəm ki, bu da pisdir. Elə paltar istəyirəm ki, biraz işıq zaddan versin də qaqa. Bunlar qız paltarıdır. Hə, bu da qız paltarıdır. Aha. Bu da pisdir. Burada bir dənə var idi. Hansı idi qaqa o? Hansı idi ay qaqa? Bu değildi yo. Hə, bunları almışam. Hə, budur, budur, budur. Bax, bu kənardan biraz işıq zaddan verir də, yəni. Mənim bundan xoşum gəldi. Yəni əladır. Pis deyil. Sizin əgərsə xoşunuz gəldiysə buna, bu kostümə, yəni bir dənə bəyəni, yorum atın getsin. Xeyirli olsun qaqa. Yazın yorumlarda xeyirli olsun. Quşanmayaq. Getdik qaqa partlayış elmas harcamamıza. Yəni qaqa heç nə çıxmasa, zırt çıxsa pis olacaq. Həqiqətən. Burada nə var? Bu nədir Allah? Hə, ifadə. Hə, ifadədir bu. Özüdür. Hə, geliş animasyonu. Hə, hə, geliş animasyonudur. Pisdir dostlar. Pisdir. Bu nədir? Hə, bunu da təzə gətiriblər deyəsən. Bir dənə qaqaş başa düşürsünüz, yəni totemimizi eləyək. Bizim totemimiz ancaq tutur. Onluq deyirəm, 9 elmas ona şey atsam, çıxarsam, məndən sizə mini həftəlik. Bir kəs seçəcəm və verəcəm də, yəni çox şey verəcəm. 9 elmasa çıxsa əgərsə. Hə. Vsyo. Daha çıxmadı. Bax, bizə sözümüzün üstündə dururuq. Çıxmadı, vsyo, qurtardı. 83 elmasımız qalıb qaqa. 83 elmasımız qalıb. Yəni çıxsa bomba olacaq. Həqiqətən ha. Çıxsa özü olacaq ha. Totem eləyək. Totem eləyək. Unlock deyirəm. Buradan özel bir dənə bunu çıxardım ha. Onu çıxardacağam. Heh, getdik. Getdi qaqa. Çıxmadı. Sonka çıxdı qaqa. Hayda. Qaqa sonka çıxdı qaqa. Sonka çıxır. Sonka çıxır. Belə şey var. Anlıq söyüb batıracağam. Free Fire'ı. Ya Allah. Bu nə idi? Səni anlaq deyirəm. Allah deyirəm söyləyəcəm. Heç nə qaqa. Sən çıxmadın. Sən dirəşdin bizlə qaqa. Sən çıxmadın. Heç olmasa qaqa 25 elmasımız var qaqaş. Bunu çevirim brat. Bəlkə bir dənə çıxdı. Çıxdı bəlkə bir dənə dostlar. Bəlkə Evo'dan. Bəlkə. Evo'nu çevirik. Ay qaqa bir Allah deyirəm. Bir dənə Evo çıxsın da. Bir dənə Evo çıxsın da qaqa. Allah deyirəm bir dənə Evo çıxsın da bunlardan. Bu nədir ola? Hə, 30 elmas deyir ala. Aha. Zırt da çıxmadı. Heç nə. Heç nə. Bəxtimiz yox imiş. Bəxtimiz yox imiş. Dostlar, yəni buradan aldığımız şeyləri baxaq. Maşın bu, bir dənə də bomba bu var idi bizdə bu tava. Yəni pox kimi video oldu, heç nə. Həqiqətən. 0 elmasımız var. Pox kimi. Yəni belə videoların davamı üçün abunə olursunuz, yəni bəyəni verirsiniz, qaqa, belə videolar ala. Heç nə çıxmadı. Heç nə olmaz. Belə videoların davamı üçün abunə olursunuz, bəyəni verirsiniz, partladırsınız videonu. Getsin, öpürəm sizləri. Bu arada qaqa, TikTok hesabımız da baxın kənarda çıxdı. TikTok açmışıq.